canımı, o yar beni derde salar. Al al benim canımı, o yar beni derde salar. Ne kadar çekirem ağzımı, dudak büzüre ramzımı. Ne kadar çekirem ağzımı, dudak büzüre ramzımı. Aman aman. Güzel şehir kızları, baksa can alır gözleri. Güzel güzel şehir kızları, baksa can alır gözleri. Aşıklara azap verenden çürür o güzel yüzleri. Aşıklara azap verenden çürür o güzel yüzleri. Aman aman. Mahnısıdır. Mən elə bilirdim ki, Özbək mahnılarının həvəskarı yalnız aslandır. Yavaş-yavaş Vasif Məhərəmli də başlayır. Qonaqlarımızı təqdim edeyim sizə. Vasif Məhərəmli haqqında danışdıq. Babək Bayramov NLP ustadı. Xoş gəlmişsiniz Babək müəllim. Mirzə Ağabəyli, Milli Dram Teatrının aktoru, əməkdar artist. Xoş gəlmişsiniz Mirzə müəllim. Və bol xoş enerjili, pozitiv enerjili. Əməkdar artist Almaz Ələskərli. Sağ olun, çox sağ olun. Xoş gəldiniz hər biriniz studiyama. Mən istəyirəm ki, gedim tez Arzu xanımla maraqlanım, görürəm, Arzu xanım burada qəşək-qəşək ərzaq var yox. Hər dəfə Almaz xanım gələndə belə olur. Bilirsiniz ki, yaxşı yeməklər pişirir, yaxşı yeməklər. Bilirəm ki, zövqü də yaxşıdır Almaz xanım. Zövqü də yaxşıdır, bəli. Nə pişiririk? Mən sizin üçün bunu istəyirəm, günəbaxan salatı eləyim. Günəbaxan? Bəli. Günəbaxan oxşayacaq ona görə. Ay, mən bildim Almaz xanım, bilirsiniz niyə günəbaxan oxşayır? Deyilmi? Qoyun izləsinlər, axırda gəlsin. Getir, getir bura. Mən elə bildim, ancaq Olivera xanım yiyir bizim mətbəxdə. Mən deyir, yağmasa da yoruldu. Mən təxin yarısını uduram, gedirəm. Mən o qədər belə iştahla hər şeyi yiyirəm, amma daha bu qədər yemirəm. O qədər iştahla yeyirsiniz ki, yanınızda oturan da adam elə hey yemək istəyir. Mən sizlə o yemək oturmayacaq. Ay, sağ oldu. Hansı ərzaqlarda toyuqdur? Toyuq döşü, yumurta, zeytun, çipsi. Göbələk, yax soğanda göbələyə qızardacaq, bir az kök, gördünüz. Pişmiş kök. Pişmiş kök. Bir də ki, üzərinə əlavə eləyəcəm xama, mayonez, bir də holland pendiri.
Əla, əla. Və qıraqlarına belə-belə günə baxan çıxlar. Deməyin də Ulvira xana. Yaxşı demirəm də. Günə baxan çıxlar. Əla. Hə, yaxşıdır, hə? Yeyib gedərsiniz. Günə baxan çıxlar. Barı dəyər də, dəyər. Yox, xoşuma gələsə o söz oldu, günə baxan çıxlar. Günə baxan çıxlar. Bəli, biz bugün danışırıq mənfi... Mənfi... Enerjili insanlardan rast gəlmişsiniz. Oy, o qədər. Ətraf doludur. Ətraf doludur. Show biznesdə xüsusən. Qarabatda, qara görçü. Show biznesdə, valla, yox. Mən deməzdim ki, show biznesdə olan insanların çoxu... Niyə, bir-iki dən var da var. Alar, bir-iki dən ola bilər, amma... Var, var, çox var. Mən ilə gəlir ki... İndi mən üzr istəyirəm, Babək müəllimlə böyük olaraq, onu bəlkə də, amma... Babək müəllimini deyəcək, çəkili sözünü deyəcək. Amma mənə belə gəlir ki, incəsənət adamının, incəsənətin içində olan, musiqi ilə məşğul olan insanın mənfi aurası, enerjisi çox yuman ki, olsa da o sıfırın altında olan bir şey ola bilər. Məncə, amma nə yazıq ki, var şov biznesin içində mənfi enerjini... İncəsənət adamı deyib, böyük incəsənət adam, adamı Salieri, Mozartın axına çıxmadı əfsaniyə görə. O da var. Qara güvəydir də bir dənə. Qara güvəydir, hə, olar. Amma, yəni, gəldi ki, bizim madam ki, siz şov biznesdən, mən istəmirdim danışam, indi siz söz sağolunuz. Amma bu şov biznesdə olan bu mənfi enerjili adamlar, onlar çox güman ki, musiqiçi deyirlər. Sadəcə bir, belə də bir, yəni, belə bir, komersiya üçün gəliblər. Komersiya məqsədi. İstedadları yoxdur deyirsiniz. Təbii ki, hə, yəni. Amma istedadı olan bir insan... O, elə şey olur. Bax, elə, bax, Vasif, sən danışırsan. Mən razı görürüm. Mən bir dəstəm var idi, orada musiqiçim var idi. Deməli, toyda oxuyuram da, belə gülürəm. İstər-istəməz, Vasif, səndə də olur da, oxuyursan, ifa edirsən toyda ya bir şənliyidə, çönürsən muzikantlarla əlaqədə olursan da, gülürsən... Duranda belə durursan, deməli, musiqçilər öyle bir ki, meyid bağlamışlar. Mən oxuya bilmirdim onlarla. Mən onları ləğv elədim. Ləğv elədim onları. Mən dedim, mən sizinlə işləyə bilmirəm. Mən ünsiyyət olmalıdır. Yığanda o dəstəni görmədiniz ki, ya, bunlar müdəşəsdən. Ay, yığandan sonra gördüm də, yığandan sonra bir-iki dəfə. Musiqiçi var, razıyam almasından, musiqiçi var ki, mümkün deyil. Məsələn, sən bir hissəyirsən ki, oxuya-xuya bir qəşən bir orada nəsə bir boğaz elədin, nəsə bir xırdalıq elədin və o da qatılır, dəstək verir. Oxuya-xuya paylaşmaq istəyirsən. Milli Dram Teatrda nə mənfi enerjilər, necə mənfi enerjilər, gəldi, getdi, dolu olub mənəlik. Olub da, yəni, rastlaşmışsınız elə, Mirzəmə. Almaz xanım da bayaq dedi, Vasim Əhməd dedi, ümumiyyətlə, zalın özündə də var mənfi enerji qayıdır. Zaldan, aha. Zaldan. İstər müqənnə olsun. Mən elə gəlir ki, Almaz xanım da Vasim Əhməd bunları hamısını şahidi olarlar. Çünki bunlar hər dəfə... Məcəzəmiz toyda məclisin özü elə, düzdür. Konsert salonlarından, o çıxışlarına vaxtı, onlar hiss edirlər ki, oradan mənfi enerji gəlir. Bu mənfi enerji bizim teatrda hər halda ki, bizim tamaşaçılarımız həm Almaz xanımın, həm Vasim müəllimin, həm müqənnilərin, xanəndilərin, rəssamların yox, onlar sərgi salonda olur. Amma bizim teatrda biz tamaşaçıların işləyirdik, ünsiyyət olduğuna görə, oradan mənfi enerji gəlir. O çaşdırır, aktör çaşdırır. Hiss edirsiniz ki, zaldakı kimdən gəlir, yoxsa bir kütləvi bir şey yox, onu mümkün deyil. O mənfi enerji bilinmir haradan gəlir. Mən burada bir haşiyə çıxmaq istəyirəm. Mənə də dəxil olmayan bir şeydir. Tam haşiyə çıxıram. Əziz tamaşaçılar, gözəl insanlar bizi dinləyən... 10 gün sonra mən konsert verəcəm. Soydaşlarımız yox. Alın, gəlin konsert. Mirzə müəllimin saçının bu formada olmağı, onun saçının tökülməkdən dəlalət eləmir. Mirzə müəllim 2 ildir ki, filmə çəkilir deyə, saçını belə qırxıblar onun. Mirzə müəllimin saçları çox... Hansı oldu Mirzə müəllim? Çox gürdü. Çoban deyəcək ki, bu kişiyə nə oldu, bir də bir saçları gürdü. Səhərdən belə çönürəm, baxam. Mən həmişə saqqal da, biz saqqal deyirik də, saqqal, saçına olmuşam, efirdə də, teatrda da, kinoda da. İndi bir tarixi şəxsiyyət və adını çəkmirəm, dedi adını Vasim müəllim, amma mən çəkmirdim adını. Demək, tarixi bir şəxsiyyətin obrazı var orada, tarixi şəxsiyyətlərlə bərabər mən də bir tarixi şəxsiyyət oynayıram. Ona görə mən 2 ildir bu formada. Çoxsa tanımır mənə, deyir ki, ne saçın, ne tez döküldü, ay Hacı, ay Mirzə, deyirəm ki, yox, mənim saçım
müəyyən səbəblərə görə. Yəni söhbət nədən gedir? Həci bu obrazda, yəni bu saçla, bu xarici görkəmlə mənfi enerji ötürmürsünüz? Yox, mən ötürmürəm, amma mən onu tanımırlar ki, mənə mənfi enerji göndərsinlər. Həbətə yeni insan kimi tanış olurlar. Yeni insan tanış. Mənim adım Mirzə. Ömür boyu mən Mirzə mənim saqqalda, bir də ki, cür ağ saçlarla görürüm. Yəni desələr ki, bəs aktör Mirzə mənim, o dəqiq gözümün qabına o canlanırdı. Kəlim burada tanımadım. Söhbət mənfi enerjinə gedəndə bunların mənə elə gəlir ki, biraz da kim müğənni təsdiq eləyər ki, biraz müğənniyə, aktöra, sənətkara, o necə deyərlər, hər bir sahədə olan sənətkara paxıllıqdan irəli gəlir. Paxıllığın dərəcəsindən, gözü götürməməkdən və o insana, ona görə o paxıllıq, hər bir unsuz da tamaşaçıların içərisində də insanlar mənfi, müsbət, enerjili insanlar olur. Tam sakit duraq. Nədən qaynaqlanır? Çox təşəkkür edirəm. Bütün deyilənlərin hamısını eşitdim burada. Yəni ki, çox doğru fikirlər səsləndirildi. Əslində, bu aura deyilən bir şey ki, var. İnsanlarda sadəcə bədəndən ibarət deyil. İnsan eyni zamanda ruhdan ibarətdir. Enerjinin səviyyəsi var. Yəni ki, müsbət enerji var, mənfi enerji var. Və enerji səviyyəsi yüksək olan enerjilər var, aşağı olan enerjilər var. Bunu bu şəkildə izah edək, qəzəb duyğusu negativ enerjidir və ya kədər duyğusu negativ enerjidir. Amma qəzəb duyğusunun enerji səviyyəsi yüksək deyil, kədər duyğusunun enerji səviyyəsi aşağıdır. Və yaxud da ki, sevinc, ilham duyğusu var, pozitiv enerjidir, enerji səviyyəsi yüksəkdir, məmnuniyyət də pozitiv olsa da enerji səviyyəsi aşağıdır. Biz insanları bir antena kimi görək. Yəni ki, ətrafımıza dalğalar olaraq bunu yayırıq. Bunun kökündə dayanan şey nədir? Dünya, materiya, maddədən, maddə molekuldan molekul, atomdan atomdakı elektron, proton, yəni enerjidən ibarətdir. Hər bir şey enerjidən ibarətdir. Yəni, demək, həm ondan ibarət ki, enerji dəyişə bilir. Yəni ki, aurası mənfi olan insan bunu seçdiyi üçün davamlı olaraq, yəni bəzən də şuuraltı səviyyədə mənfi enerji, mənfi dalğalar yaymaqdadır. Yəni, özündən asılı olmur da. Bu, bunu seçir şuuraltı səviyyədə. Əgər şuur səviyyəsinə çıxarlarsa, orada dəyişim olur. Çünki dəyişim ancaq şuurda olur, qərar verməni insan şuurda verir. Ancaq şuuraltı səviyyədə isə proqramlar işləyir. Mən burada bir şey xüsusən vurğulamaq istəyirəm ki, məsəl üçün bir insanı görün, həddindən artıq qara qabaq vəziyyətdədir, bir anda güləndə aurası dəyişir. Yəni, istər-istəməz ətraflı şəkildə bunu dəyişə bilər. Görəsə bir məsum gülüş gəlir üzünə. İndi burada iç təmsilimiz var. Dünyanı mütləq içimizdən mənalandırırıq. Bizdən kənarda dünya yoxdur, dünya içimizdədir. Çünki işdə necə mənalandırırıqsa, dünya bizim üçün o cürdür. Onu mənalandırırıq, məsəl üçün, istənilən halda, ona uyğunda enerji yaradır. Bir negativ, qorxunç bir xatirəni xatırlayın, artıq xatırladınız belə. İçinizdə o simptom yaranacaq. O negativ enerji oradan yaranacaq, antena kimi də ətrafa verəcəksiniz bunu. Elə deyilmi? Və yaxud da ki, baxın, elə bir pozitiv bir xatirəni xatırlayın, xoş, super bir gününüzü xatırlayın, eyni simptomlar yayınır. İçinizdə bir ilıqlıq gələcək. Mən hələ də təyin edə bilməmişəm ki, sizin enerjiniz mənfidir yoxsa müsbət? Nəyə görə bunu deyirəm? Çünki Babək müəllim başlayır danışmağa, qızğın söhbət gedir. Babək müəllim başlayır danışmağa hamı qulaq olsun. Mən çox təşəkkür edirəm. Mən özüm də belə qarım, kəsim. Nəyə görədir? Birincisi insan hansı iş sahibidir, hansı məslək sahibidir, bundan asılı olmayaraq öz işinin peşəkarı olmalıdır. Təlqin eləməyə bacarır, dinlətməyə bacarır. Yadınızda da Sovet Hökumətinin vaxtında bu sözün azmıcın tərcüməsini bilməyəm, lijbi oğlum oxusun, qızım oxusun deyə pulla, para ilə uşaqları insta oturdururlar, diplom olsun. Amma mən həmişə düşünmüşəm o vaxtda ki, mənim diplomum oldu, mən bu gül deyəcək, gülçülük üzrə mən diplom aldım, amma gülçülükdən xəbərim yoxdur da. Mən bununla nəyə edəcəm, kim götürəcək mənə işə? Nəyə görə biz, Babək sözünüzə qüvvət, nəyə görə biz Babək müəllimi oturub həmişə saatlərdən dinləyirik? Çünki o sahədən ki, öz sahəsindən danışır, o işinin profesionalıdır. Bəli. Çox sağ olun. Və bütün o dediyimiz o, bütün o, yəni bu bir neçə elmin birləşməsidir. Yəni bu bir elm deyil. Bu bir neçə elmin birləşməsini... Proqramlaşdırma var. Bəli, bir neçə elmin birləşməsidir və burada bu işi də bu işin xridarı da asıdır da. Ona görə də rahat danışır. İndi mən sizə bir nəfərdən danışım, onu hamı tanır. Məndən yaxşıdır da, yəqin ki, hələ sona qədər heç kim tanımayacaq. Elgizdən danışıq onu.
Elgiz o kadar hissiyatlıdır. Kim müsbətdir? Mən biraz böyle havadayım da. Mən görə bilərəm, aha seçtim, getdim de. Və o mənfini artık uzaq edirəm, heç vaxt da o barədə düşünmürəm. Elgiz o kadar gözündən bax vurur. Bir dəfə dayanmışıq. Və verilişin girişidir də. Girişi deyəndə reklamdan çıxmışıq. Musiqi gedir toy olsun da. Və biz dayanmışıq. Görürəm ki, Elgizin sifəti düşür. Mən ərimdən belə artır. Orada musiqi gedir. Mən qulağıma yavaşca deyim, mən eşidirəm. Deyir ki, bu adam ne yer süpürdü? Hadi, bura bak, bura bak, kör deyiz aldı, necə oturur? Gözüyle seni vurur, gözüyle seni vurur. Türk çok hassaslı. Kim? Yani hassaslı bu. 15 dakikaya danıştık, 15 dakikaya yekunlaşan kimi Elgiz deyir ki, belki gel duyasın, kadın da oturup böyle çanta dizinin üstünde, diyor ki, ne? Deyir gözünde, deyir, güllü olsun bu kızı vurarsan, sen bayağıdan görürsen necə baksın? Bir döndüm, baktım ki, ilahi, uca fikir verende mən gördüm ki, elə bir, bir dən qara bulut gəldi belə mənim üstümə. Hiss elədi zaftanatik olarak. Onda baxanda, baxmırdım bayağıdan. Hayatım olur, elbette ki. Bayağıdan baxmırdım, gördüm ki, böyle qara bulut gəldi mənim. Bir məqam daha var. Dəli oldu. Məsələn, mən fenir üçün üzüldü. Özde, Allah xanım, siz necə baxır? Bax, o, diyanıb çanta dizinin üstünde. Ha da öldürmeye hazırdır. İlim istiyorsun bana bakı. Fikirleştim belki ben bunu nasıl düzgün dindirmemişim. Biraz özümde işlenip gördüm ki hiç insiyatım olmadı. Dikkat edatsa enerji ben özür istedim. Bir məqamı deyim. Özümde bunu aşılamışam ona göre. Mənə elə gəlir ki, Babək mənim təsdiqləyər ya təsdiqləməz. Mənə belə gəlir ki, bu mənfi enerjini, müsbət enerjini, negatif, pozitiv enerjiləri qavramaq, dərk eləmək, hiss eləmək, bu yaşa bağlı bir şeydir. Məsələn, gənc 20-25 yaşında uşaq, gənc, istəyir onu bilməyəcək. İstəyirsə 100 dənə yanında mənfi enerjili adam olsun və o dediyimiz aura dediyimiz... Təcrübəyə bağlı bir şeydir, dəsəkmə? Yox, təcrübəyə və yavaş-yavaş hissiyatın güclənməsi. Mənə boş-boşuna deyil bu şeylər. Dediyimiz o müdrikliyi falan, bu kimi şeylər. Məsələn, aura deyirsən də. Bir iki auranı aura deyəndə bəzi insanlar bilmirlər. Yəni, aura skafandır kimidir. Yəni, bədənimiz, əlimiz açırıq, ayağımız açırıq və bu diametrdə bizim hər birimizin şarın içindəyik. Tamam, öyle doğru. Vasif müəllimin sözünə bir özür istəyirəm. Gözəl bir şeydir de. Yəni ki, burada yaş amili neyə görə ortaya çıxır? Balaca uşaqları görün, məhliyə bir dənə mazaret deyək, yaxud da ki, bahalı maşın gəlsin, dayansın, hamısı yığışacaq, deyəcəklər ki, mən Rolls-Royce alacağım, mən mazaret də alacağım, böyüyəndə Bentley alacağım, o bir şey alacağım, amma ataları onu deməz. Niyə görə? Çünki atalarının qorxuları var. Aura kirlənib, yəni enerji kirlənib. Bilirsiniz necədir? Burada məqam ondan ibarət ki, ətrafdan mütləq və mütləq. İnsan dünyaya gələndə cəmi bir dənə qorxu ilə gəlir, ölüm qorxusu. O da onu həyatda yaşamaq üçündür. Ancaq zaman keçdikcə fobiyaları, qorxuları çoxalır. Çox şeylərdən qorxular. Mənim fobiyam indi odur ki, biraz danışsaq reklamı vaxtı keçəcək. Allah xanım oxsun. Allah xanımdan sonra biz öyrənəcəyik ki, mənfi enerjili insanlarla necə mübarizə aparaq və bundan da savayı, əgər özümüzdə mənfi enerji varsa, onu necə dəyişə bilərik. Reklam yoxsa oxuma? Reklam və sonra siz oxuyursunuz. Mən istəyirəm o tacini sizə təqdim edeyim və deyim ki, gözəlim o tacinin telefon nömrəsi 012, yəni şəhər nömrəsi 511-26-85 və bütün apteklərdə satılır. Ən gözəl saç dərmanı o tacinin arqan məhsullarıdır. Həm yağı, şampunu, maskası, serumu, bu 4 vasitə sizin saçınızı gözəl, parlaq və gür eləyəcək. Arqan yağı, arqan yağı ağacından əmələ gəlir ki, çox nadir bir ağacdır. Çox böyük zəhmətlə onun yağı əmələ gəlir. Otacının arqan məhsullarının içində qiymətlə keyfiyyət çox gözəl uzlaşır. Ona görə də sevə-sevə alın və istifadə eləyin. Saç düzümünə görə təşəkkür edirəm. Stella studiyasında işləyən Aytaç xanıma telefon nömrəsi 012-432-1123 055-547-3545 minnətdarım və geyimə görə təşəkkür edirəm. Kasaba mağazasına, Kasaba Binə Ticarət Mərkəzində yerləşir və Kasabanın bütün geyimləri gözə gəlimli olur. Telefon nömrəsi 055-055 nə yığılır? 533-32-37 6-cı sıra 3-cü korpus 68-ci mağazada yerləşir. Gedin və endirimlərlə özünüzə geyimlər alın. Buyursun Almaz xanım, alqışlarla. Çox sağ olun. Hələ də anıram
gözünü. Geceler haram, yadıma sen düşenden. Yolunu gözledim her öten fesilde. Kuruyor dilim yadıma sen düşenden. Olmadı kimseden yar olmadı. Yoruldum dözecek tam kalmadı. Olmadı kimseden yar olmadı. Yoruldum gidecek yer kalmadı. Ne kadar olan seni düşünme. İnşallah heç olmasın. İnşallah. Həmişə gülümsün. Həmişə gülümsün. O sizin o cinlər oynayan gözləriniz var. Vay, şeytanlar vay, oynayan gözləriniz. Həmişə parıldasın inşallah. Mən bilirsiniz uşaqlıqdan beləyəm də. O pozitiv insan görəndə mən istəyirəm ürəyimi verim ona. Amma negativ görəndə elə bir ki mən özümü, mən belə ya hiss eləyirəm onu, ya uşaqlıqdan bax beləyəm mən də. Sevmirəm o negativ adamları. Özüm qaçıram onlardan. Bir də məndə belə bir şey yaranır ki. Qara qabaq, negativ demə. Bax belədir. Qara qabaq adamları mən sevmirəm. Və burada Almaz xanımın reklamları. Proqramımızın ikinci hissəsinə baxdığınıza görə sizə təşəkkür edirik. Mən Mirzə müəllim. Mən sizə sual vermək istəyirəm. Neçə ildir böyük səhnəyə çıxırsınız? Hər adamın işi deyil. Bu enerjidir, bu rolu yadda saxlamaqdır, bu partnyorlarla qalmaqallardır, bu ayağın altını qazmaqdır. Bu o rolun öz energetikası. Elə rollar var ki, o rolları oynayan insanlar dünyadan köçür gedir, xəstəliklərə bulaşır. Düzdür, Bulqakovun filmində oynayan neçə nəfər rəhmətə getdi? Bəs necə Master Margarita neçəsi xəstə oldu, neçəsi faciəvi sürətlə başına nəsə işlər gəldi? Rolun da öz energetikası var. Bax, bu mənfi enerji sizə nəsə təsir eləyəndə. Tutalım, siz səhniyə çıxanda görürsünüz ki, zaldan belə qara-qara buludlar gəlir sizə. Necə qorunursunuz? Bilirsiniz, mən deyəndə ki, neçə illər səhnədəyəm, biraz pis çıxardı. Çünki məndən də böyük aktyorlar səhnədə olublar. Onlar heç dilə gətirmirlər ki, neçə il səhnədəyik. Mən teatra işləyəndə birinci dövrdə. O dövrdə işləyəndə. Orada Hökümə xanım var idi, Nəcibə xanım, Məlikova. O dövrdə də var idi, qara qüvvələr var idi.
bu dövrdə qaraqovar. Necə qorunurdunuz? Qorunurdunuzmu və vasitə vardı mı? Təlqini demək. Qorunmaq belə idi ki. Bəlkə bir dua gəzdirirdiniz üstünüzdə. Yox, dua deyəndə ki, onsuz da göz muncuğu olur hamısında. Bəziləndə olur, bəzi olmur. Bey almasam deyəndə ki, bəs mən özümdən içimdən qorunuram. Onun içində göz muncuğu var ki, o onu xilas edir. Var, var. Başına da göz muncuğu. Amma o dövrdə gənc aktyorlar gələndə, gənc aktyorlara qarşı başqa bir münasibət var idi. Qısqançlıq. Öyrəndi də var. Qısqançlıq vardı. Rahat olun indi də var. Hər yerdə var. Təşəkkür edirəm Mirzə Məhəmməd və mən istəyirəm ki, Vasif Məhrəmlindən bir ifa alaq, gözəl bir super ifa alaq, sonra davam edək. Mənfi enerji. İndi nə mahnısı? Qırqız mahnısı olacaq. Yox, indi alacağım yeni mahnıdır. Ata haqqı. Aynen.
bravo Vasif Mərəli. Ana haqqında nə qədər mahnılar eşitmişik. Ata haqqında ən gözəl mahnı mənə elə gəlir budur. Sözlər kimindir? Fərdi Quliyevin. Musiqisi də eyni zamanda aranjmanı da gənc bəstəkar, amma son dərəcə zövqlü bəstəkar Tərlan Məmməd Hüseynov. Eşitmişəm onu. Bakılı balası. Eşitmişəm Tərlan Məmməd Hüseynov. Məmməd Hüseynoğlu. Məmməd Hüseynov. Məmməd Hüseyn Mehdizadənin oğludur, hansı ki mənim yəni dostumdur, ASTV-də bir yerdə işləmişik. Bəli, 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 bəli. İkisinə də salam deyirik, hətta üçünə də, çünki iki oğlu bir atadılar onlar. Və sizdən soruşacaqdım Babək müəllim, necə qorunaq bu mənfi enerjili insanlardan? Ümumiyyətlə, dünyada nə baş verirsə baş versin, Ülvira xanım, içərimizdə verdiyimiz mənanın əsasında baş verir. O ki, qaldı, bayaqları mən sadəcə demək istəyirdim ki, aktyor bir rola girəndə o vaxt rol o qədər gözəl alınır ki, aktyor o duyğuları orada yaşasın, yəni ki, eyni qaydada yaşasın. Hisslənmək lazımsa hisslənsin, sevinmək lazımsa sevin. Təbii emosiyalar çıxanda, çünki tamaşaçı hiss eləyir. Bu süynə də yoxsa təbii, burada mənanı dəyişdirməkdən söhbət eləyirik. Məsəl üçün, insanlar ətrafda baş verənlərə hissləndikləri üçün, içində duyğu yarandığı üçün onda emosiya yaranır, mənfi emosiya yaranır. Onun üçün mənanı dəyişməyimiz lazımdır. Tutalım ki, bu il çox vergi ödəmişəm, deməli çox qazanmışsan. Çərçivə dəyişdi. Biz buna reframing verdik ki, atam mənə tez-tez zəng eləyir, deməli səni qoruyur. Və yaxud da ki, çox bir insana dedikdə çox kökəlmisən demək əvəzinə totuş-motuş olmuşsan demək daha fərqli nəticə çıxarır. Mənfi enerji ötürən insana necə biz yaxşı yanaşaq? İndi hansı tərəfə çevirək belə belə? Necə? İstənilən təcrübənin birdən çox mənası var. Yəni istənilən təcrübəni istədiyimiz şəkildə mənalandıra bilərik, şəkilləndirə bilərik. Burada məna çərçivəsinin dəyişdirilməsindən söhbət gedir. Təşəkkür eləyirəm. Yəni o şəkildə dünyanı içimizdə bizi zəiflədəcək şəkildə təmsil eləmək əvəzinə bizi gücləndirəcək şəkildə təmsil eləyə bilərik. Yəni hansı şəkildə? Bax, istədiyiniz anda ruh halınızı dəyişə bilərsiniz. Bax, adil bir qaydada deyim sizə ki, seçə bilərsiniz. Yəni hisslənə də bilərsiniz, sevinə də bilərsiniz. Bir dəqiqənin içərisində olan bir şeydir. Məsəl üçün, ən super bir anınızı xatırlamaq. Yəni özümüz idarə edə bilərik. Mütləq və mütləq. Eləyə bilirsiniz, Almaz xanım, Mirzə müəllim və mənə. Oradan? Yəni baxıram da, stanovkaya baxıram da. Yəni orada əgər lazımdırsa gülməyə bir iki dəqiqənin içərisində ruh halı dəyişdi. Burada bir balaca başqa bir rakustan. Kötləyə bilirsən. Elə ona gəlirəm. Əgər bir yerdə çox dediyimiz kimi müsbət enerjili insanlar və müsbət enerjili söhbət gedirsə, orada gülmək də olar və saxlamaq da olar, gülməmək də olar. Amma bir yerdə ki, sənin əsəblərini toxunacaq sözlər, sənin ləyaqəti və şərəfi və toxunacaq sözlər varsa, orada kontroldan bir az insan çıxır artıq. Mən orada görürəm, Vasif oturur verilişdə bir də gün. Ulver belə-belə çatılır, buralar belə-belə qalxır. Ulver çıxıb da olub ki, məclisdə mənə zəng vurublar. Gəl də, burada elə bir ki, yastı. Gəl bir az dirilt də oranı da. Yəni, gəl bir az şərlən. Bir oraya belə gəlmir. Anasdan belə-belə gəlir. Yəni, məni kimsə, mənim adım gələndə o saat bilirlər ki, orada şənlənmək var, gülmək var, danışmaq var. Yəni, belə bir şey olur. Mirzə mənim, siz idarə edə bilirsiniz, əhva ruhiyyənizi? Yox, mən Vasim mənimlə, mənim xarakterim uyğun gəlir. Niyə ki, mən Vasim mənim ekranları görmüşəm, onu əsəbləşməyi görmüşəm, o ağzı cavabını görmüşəm. Mən dözə bilməyəm də. Ona görə Vasim mənim daha mənə çox yaxınlıq yək. Cilovluya bilmirdi əsəblərini. Mən çox işlə görmüşəm. O, hərdən necə cilovluyuram, Vasif. Bax, otururam belə də, görəm ki, hiddətlərini fiddətlər qışqırır, özünü öldürür, öldürür, öldürür. Bumbuz, elə buzdan bir sifət olur məndə. Çox sakit, bir rahat, bircə cümlə, üç sözdən, dörd sözdən ibarət bir cümlə deyirəm və sonra məhv olur. Sonra deyir, hərdə saçını yolur. Bulir ki, bax, o qədər aparıcılar var ki, indiyin indisinə kimi. Hay küyünən çıxırlar, aparırlar belə maska, üzlərində maska da. Baxırlar, deyirlər ki, kimsə baxır, deyir, ay necə şən aparır. Amma baxırsan ki, müğənnilər gələndə nifrət eləyir müğənnilərə, atmacalar atır. Yəni ki, amma mən bunu hiss eləyirəm hamısını. Bu qadındır mı, kişidir mi? Onun sifətində maskadır da, yavnaya maska. Sözünüzün qüvvəti bir şey də mən demək istəyirəm burada ki, bəzən məcbur olursan. Elə müğənnilər var. Ülvira xanım, bəzən məcbur olursan, yəni Vasif mənim.
məcbur olursan, elə bir insanla mənfi auralı, həddindən artıq qəzəb içində olan bir insandan söhbət eləməlisən, yəni eləməyə məcburdur. Məcburən sən ondan ünsiyyətə girməlisən, sən ondan pozitiv ola bilmərsən. Əgər onun mənfiliyi mənim pozitivliyimi məhv eləyir. Üzr istəyirəm. Yəni ki, bıçaq vursan qanı çıxmaz. Qanı qapqara adamdır. Oturub orada siz ona yaxınlaşıb lap gülümsəsəz də deyəcək mən nə hayda, sən nə hayda. Enerji düz gəlmir. Bunun üçün nə edirik? Bizdə ahəng qurma, yəni qarmoniya yaratma deyilən bir texnika var. Aynalamadan çox sıra. Yəni əgər bir insan qanı qaradırsa, onun yanında qanı qara olacaqsan. Nəyə görə? Əlbəttə ki, çünki nəyə görə deyirəm? Mən bilmirəm niyə elədir. Bizəm eşitmisiniz deyir ki, gəl ağlayır, başlayır ki, pulum yoxdur, pulum yoxdur. Ağzını deyir, ağzını açanda deyir ki, pulum. Ay da mən müflisləşmişəm. Mən başım sözümü yoxdur, balla kəsəcəm. Momentdir, el bir momentdir ki, bax mən tam razıyam və mən Babəş mənim danışdıqca da mən özümü bir də özümdə təsdiq tapıram ki, hə yox elə mən düz yollayam. Mən istəyirəm son bir sualıma cavab verəsiniz ki, əgər insan işdir şayad, özünü dev aynasında deyil, normal bir aynada görürsə və görür ki, bu doğrudan da ətrafa mənfi enerji belə səpəlir, neynəsin, özü ilə necə bacarsın? Hər bir insan özü-özünü dəyişdirə bilir. Yəni ki, istənilən hal, ən qatı fikirli, dəhşətli dərəcədə negativ düşünən adamı götürək, ən pozitiv adama çevrilə bilər. Sadəcə olaraq, bunun üçün insan onu istəməlidir. Qəlib əgər bizdə formalaşıbsa, içimizə oturubsa, onun dəyişdirilməsi biraz zaman apara bilər. Bilirsiniz necədir? Sadəcə olaraq bunun fərqində olmaq lazım. Bir örnək deyim davranış qəlibinə. Adicə olaraq əlinizi belə tuta bilərsinizmi? Bu şəkildə tutun. Baxın, hansı barmağınız üstədir? O barmağınız üstədir. Əlinizi açın. İndi o birisi barmağınız üstə olsun. Rahat deyir. İndi rahat deyilmadır, deyil mi? Çünki bu sizin davranış qəlibinizdir. Və yaxud tərsini eləyək. Əlinizi bu şəkildə qoyun, xahiş edirəm. Qoyduz, deyil mi? Hansı barmağınız üstədir əliniz? İndi tərsinə qoyun. Heç qoya bilmirik əzlə. Fikirləşirsiniz, özü də rahat oturmur. Bütün davranışlarımız bu şəkildə qəlibləşmiş vəziyyətdədir. Yəni, bunun fərqində olaraq, qərar verərək dəyişə bilər. Siz deyirsiniz ki, daim üzərimizdə işləməliyik ki, mənfilikdən işığa doğru gedək. Bilmiyəm, fikrimi izah edə biləcəm yoxsa yox. Paxıllıq, hər bir insanda paxıllıq hissi var. Yəni, bu qaçılmaz bir şeydir. Zərrə də olsa var. Amma, məsələn, belə deyim də, bir örnək gətirim mən də. Məsələn, mən Roman Abramoviçə paxıllıq edirəm. Yox, o da yeri yoxdur. Kiçik bir müdaxil eləmək. Bax, belə bir şeydir. Yəni, paxıllıq eləndə, üzr istəyəm, sözümü son. Paxıllıq eləndə, özündən bir pillə yuxarı, iki pillə yuxarı paxıllıq üçün, mən də gələm onu çatdım da. Gözü, birdən verə, mən buradayım, Abramoviç orada, mən paxıllıq edirəm. Üzr istəyirəm, sadəcə, adicə, paxıllıq dediyimiz şey bir davranış şəkildir. Mən burada nəyə demək istəyirəm ki, insan kimsə fikirləşir, mən onun kimi niyə döyüləm, onun qədər niyə pul qazana bilmirəm. Amma bunu müsbət mənada çərçivələndirsək, yenə buna gəldik. Hətta qibdə eləmək kimi də deyə bilərik, deyilmi ki? Yəni, biz onu qibdə eləyək deyək, paxıllıq eləyək deyək. İkisi də doğrudur. Ancaq hansını seçməyimizdən çox şey asılır. Təşəkkür edirəm hamınıza, gəldiyinizə görə. Sizdən sağollaşırıq növbəti proqramımıza qədər və deyirik ki, özünüzdən, şirin canınızdan, əzizlərinizdən müğayət olun, salamat qalın.
dikilib gözlərin həsrətlə yoluna olmasın olmasın.